İtkin düşmüş hərbi qulluqçularımızın axtarışı zamanı baş verən min apartlaşışında 2 hərbiçimiz xəsarət alıb. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Vətən müharibəsi zamanı itkin düşmüş hərbi qulluqçularımızın Suqovşan yaşayış məntəqəsi istiqamətində aprelin 6-sı günorta saatlarında keçirilən axtarışlar zamanı düşmən tərəfindən basdırılmış piyada əleyhinə minapartlaşın nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları əsgər Əliyev Pünhan Şaban oğlu və əsgər Bəxtiyar İlqaroğlu xəsarət alıb. Onların həyatları üçün təhlükə yoxdur deyə məlumatda qeyd edilir. Faktla bağlı araşdırma aparılır.